Bugün sizi Hirkan Milli Parkına qonaq edəcəyik. O Hirkan Milli Parkı ki, ərazisinə xüsusi qaydada nəzarət tələb olunur. Azərbaycan flora və faunasının ən inci nümunələri bu parkda qorunur. Parka iş günü, iş saatı rahat şəkildə daxil olduq. Züngüləş, Ağ Körpü, Xambulan buraxılış məntəqələrində inşa edilmiş arkaların heç birində gözətçi gözümüzə dəymədi. Yolun kənarında xustar qaydada inşa edilən kafeylər isə nə pandemiyaya əhəmiyyət verirdi, nə də ki təmizlik qaydalarına icarəyə götürülmüş idarədə olduq. O idarədəki əməkdaşları dəfələrlə kommunal xərclərin ödənilməsi üçün bizdən 30 manat pul yığılır deyirdilər. Oradan arkadardan niyə gözətçi olmadığını soruşduqda bizə bildirdilər ki, o arkalar qanunsuz tikilib. Əslində orada heç kim oturmalı deyil. Bəs kimsə park ərazisində təxribat törətməyə cəhd edərsə? İsmail Kamalov bizə bildirdi ki, ərazidə inşa edilən istirahət mərkəzləri və kafelərin parkla 90 illik müqaviləsi var. Oradakı təhlükəsizlik qaydaları və vergidən yayınma barədə məsuliyyət bizim qurumun üzərində deyil. 4 aydan yuxarıdır ki, rəhbər təyin olunmuş Aqil Sucayevdən fikir öyrənmək istəsək də, onun əraziyə çıxdığı bildirildi, halbuki əlimizdə olan əsaslı məlumatlardan bizə məlum idi ki, cənab Sucayev vəzifəyə təyin olunduğu gündən üzü bu yana bir dəfə belə olsun, nə əraziyə çıxıb, nə də akt tərtib edib. Az keçmədi ki, elə park əməkdaşlarından bizə məlumat sızdırıldı ki, Aqil Sucayev əraziyə yox, Neftçaladakı fermasına baş çəkməyə gedib. Nəzərinizə çatdıraq ki, Aqil Sucayev qaz emal zavodunun direktoru olub, adı katibə qalmaqalında hallanan Hüseyin Bala Mirələmovun bacısı oğludur.